Sıkkınla la. Tofi, boğulma. Tofik, cırmakla. Cümdal osmayan putsa. Mənəm ala, kələ etibar. Ne? Dojumini diyen gelim kelbi dağıdım ha. Görürsən Tofiq etibarı aşıda biləcək? Ne şaşırdım la. Oy bile, o hansı düdüydü? Eşeğin öldü ayetim. Tofi atan bilsən necədir? O qıza sataşıb, amma kələ kimi də onu aşıda biləcəksən. Tofik sayılı oğlandı ama itibarla kələ kimidir də. Tofi, mələnin adını batırma, amma gör nə edirsən də, bu qədər caha sənin üçün yaxşı. Adolfin diye ki Metsimin qabağından yemeyip bile. Görün bizim məhəllədə necə oğlanlar var. Tofi bizim məhəllənin palajenisidir. Oliboy söhbətdən praf çıxıb. Görən indi bu söhbətdən praf çıxacaq, yoxsa nipraf çıxacaq. Mənim havamı çalın. Qışqırın ola, etibar. Etibar. Gəl. Gözsən qaşdavı soyub bığıma tikəcək. Mənə bığma tikəcəksən? Hala həri. Özündən küs. Tut gəldi. Ol bala, vilkatıysan mı? Vilkatır ha? Alanda tut bu da dırnaq tutan. Vay içinə pux, bu nə tərcir də. Bunlar elə qasqa tofi damırlar. Necə qoydu ala? Əlim üzümdə qaldı. Buradasınız paçan yığını. Səsiniz çıxmır ha. Yoxdur, bir dənə yaxçı oğlan çıxsın qabağıma. Oğlan olmalı, adınızı cahil qoymuşsunuz. Etibar gəlmişdi, üstünə kəlini dağıtdım. O da etibarsız çıxdı belə. Kişi bala, bir ağdan sənə baxıram, oğulsan. Qızın atası can baxır kişiyəmmə. Qız səndir, sən get. Mən bu əlimdəki ilə bula sünnət eləyəcəyəm. Başa düşdün də? Yavaş papaş, özün üçün də kəsərsən.